Nane dünyada 25-30'a kadar növü olan, sağlamlık baxımından son dereceli faydalı, xoş qoxulu bir bitkidir. Daha çox nemli yerleri sevir. Nane iştah açır, siniri yatırır və bədənə rahatlık verir. Stres və baş ağrısına yaxşı təsir edir, spazma və ürək döyüntüsünün riskini azaldır. Qızdırmanı salır, həzm sistemi və mədə üçün çox faydalıdır. Həzmi asanlaşdırır, grip, bronxit kimi soyuq dəymədə və öskürəkdə faydalıdır. Diş ağrısını və ağız qoxusunu aradan qaldırır. Nane salat və yeməklərə gözəl qoxusu və fərqli dadı ilə ayrı bir ləzzət qatmaq üçün quru və ya da təzə olaraq qatıla bilər. Bundan əlavə, nane çayı həzmi asanlaşdırmaq üçün yeməklərdən sonra içilə bilər. Nanədən əldə edilən nanə yağı da müxtəlif məqsədlərlə istifadə edilməkdədir. Yarpaqlarından hazırlanan nanə çayı sakitçilik verir, soyuq dəyməni və ürək bulanmasını aradan qaldırır. Nanə suyuna bir miqdar sirkə qatıb içilsə, daxili qanaxmanı dayandırmağa kömək olar. Nanənin sakitləşdirici təsiri nanə yağı üçün də etibarlıdır. Nane yağı dəridəki yanıq ləkələrini aradan qaldırmaqda və soyuqdan qaynaqlanan şişkinləri endirmədə təsirlidir. Nanəni qaynadı buxarı iylənirsə, tənəffüs yollarını açar və soyuq dəyməni sağaldar. Ümid varam, verdiyim məlumatlar çox yararlı oldu. Sağlam olmaq diləyi ilə sağ olun. Yeni videolardan xəbərdar olmaq üçün kanala abunə olub zınqrov işarəsini aktiv hala gətirin. Diqqətinizə görə təşəkkürlər.